Tanışını öldürməkdə ixtiramı olan Meyxanaçı İshqəndər Dağlının cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. APA məlumat yayıb ki, bu gün Baçaağı cinayətlər məhkəməsində hakim Leylasqerovanın sədrliyi ilə keçirilən iclasda Rəşad Dağlı sərbəst ifadə verib. Rəşad Dağlı qətliyyət verdiyis Gəndər Mehdiyevlə qonşu olduğunu, əvvəllər ədavətləri olmadığını bildirib. Meyxanaçı İshqəndəri öldürmə səbəbini təhdid olunması və onun şərəf və layaqətinə xələl gətirən sözlər işətməsi ilə bağlı olduğunu deyib. Stad: "İshqəndərlə bu məsələ barədə ilki söhbətimiz telefonda olub. Mənə dedi ki, bi nəfər var. Sənin barədə şəxsiyyətinə sığmayan şeylər bilir. Gəl bu məsələni həll edək. Dedi ki, həmin adamın 6000 manata ehtiyacı var. 3000-ini tapıb 3000 manatını da sən düzəlt ver. Bu söhbət bağlansın. Buna etiraz etdim. Məni onunla görüşdürməyini istədim. Dədim ki, necə olar? Pul verməsəm dediyi narayiq sözlər mənə aid olur, verməyəndə yox. Sonra dedi ki, güya bundan əvvəl də eyni cür hadisə olub. Sonradan işi vaxtında həll etməyən adam özünü asıb. Nəysə mübahisə etdi. Dedi ki, gəl sizi görüşdürəcəm. Amma dolu gəl. Dolu deyəndə, yəni özünü müdafiə üçün nə isə götür. Bundan sonra mağazadan bıçaq aldım. İskəndər də götürüb hadisə baş verən yerə getdim. Ora çatanda məlum oldu ki, məni heç kimlə görüşdürməyəcək. Maşında mübahisə etdi. Dedi ki, bu söhbət bağlamasa, dediyə adam bildiklərini gəlib toyda yayacaq əcizənə səbəbi səxs Əsgəndərin bu işi görmüsənsə əvəzini ödəməlisən deməsi olub. Bu sözü hansı mənada deməsidən məlumdur. Bu vaxt özümünən çıxdım. Birinci o məni vurmaq istədi, lakin dil tərpənib özümü müdafiə etmək üçün onu vurdum. Statın sonu Praqlor Rəşəd Dağlı dənizqəndər Mehdiyev bıçaqladıqdan sonra təcili yardım çağırmamasının səbəbini soruşub. Mexanacı bunu İskəndərin dərhal ölməsini fikirləşməsi ilə əlaqələndirib. Məhkəmə tərkibinə daxil olan hakim Novruz Kərimov Rəşəd Dağlıya sual verərək ondan təhdid olunması barədə polisa məlumat verməməsinin səbəbini soruşub. Məhənnətçi toy adam olduğunu, ətrafında olanların belə şeyə yaxşı baxmadıqlarını deyib. Stat: Yazılmayan qanunlar var. Bizdə belə şeyə yaxşı baxmırlar. Polisi adam satanı toyə çağırmırlar. Statın sonu. Qeyd edək ki, proses iyulun 7-sində davam etdiriləcək.